А вы тоже по-русски говорите? Что? Не говорите? Ну, спасибо, знаете. Азербайджан. А, вы из Азербайджана? Азербайджан. Турки, турки мало. Турки, Азербайджан. Rusiyalı blokçu İlya Varlamov Əfqanistana gedib və orada baş verənlərdən 2 saatlıq geniş reportaj hazırlayıb. Şəhəri gəzən blokçu yerli sakinlərlə söhbət edib, təəssüratlarını və gördüklərini izah edir. Reportajda diqqət çəkən məqamlardan biri blokçunun Əfqanistanda Azərbaycanlı ilə söhbətidir. O yerli sakinlərin birindən rus dilini bilib-bilməməyini soruşur. Aldığı cavab isə onu təəccübləndirir. А вы ходите на курсы русского языка? Да, это русский язык. Мы говорим по-русски. Супер. В общем, теперь местная милиция. Bizi yerli polis müşahidə edəcək, təhlükəsizliyimizi təmin etmək üçün. Çünki hər şey ola bilər. Может, случится, может, всякое. Qeyd edək ki, 1996-cı ildə aparılan araşdırmaya görə qızılbaş azərbaycanlıları Əfqanistanın 24 milyonluq əhalisinin 1%-ni təşkil edir. Onlar əsasən Kabil, Qəzni, Qəndahar şəhərlərində yaşayırlar. Daha çox Əfşarlar kimi də tanınan bu insanlar Azərbaycan dilinin dialekti ilə danışırlar. А вы тоже по-русски говорите? Что? Не говорите? Ну, спасибо, знаете. Азербайджан. А вы из Азербайджана? Азербайджан. Türkiye, Türkiye malı. Türkiye, Azerbaycan. Qızılbaş Azərbaycanlıları digər milli azlıqların nümayəndələri ilə birlikdə Əfqanistanın müasir himnində də xatırlanır. Əfqan qızılbaşları bir neçə qrupa bölünür. Əfşarlar, Cavanşirlər və Muradxani, eləcə də Bayatlar, Şahsevərlər, Şamla, Ansurlu və Şahağası. Cavanşirlərin kökü Şuşadan gəlir və qızılbaşların böyük hissəsini təşkil edir. Azərbaycan diasporasının Əfqanistandakı nümayəndəsi Fərid Şabanpur açıqlamalarının birində qeyd edib ki, təxminən 16 min etnik azərbaycanlı Əfqanistanın 3-cü ən böyük şəhəri Heratda yaşayır. Yerli məlumata görə Əfqanistanda təxminən 50 min etnik azərbaycanlı yaşayır və burada onlara qızılbaşlar deyirlər.